Salam olsun izleyen herkese. Gəlin 22-ci tapşırığa baxaq. Səyyah yolun yarısını saatdə 5 kilometr sürətlə 4 saata getdi. Deməli bir yolumuz var. Səyyah bu yolun yarısını, yəni bura qədər yarısı, 2-də 1 hissəsini saatdə 5 kilometr sürətlə 4 saata gedibsə, sürət məlum, zaman məlum. Bu yolun yarısının nəsə olduğunu hesablaya bilərik. 5 vurulsun 4 bərabər 20 kilometrdir. Onda bu qalan yarısı da 20 kilometrdir. O yolun qalan yarısını ata minərək 2 saata getdi. Deməli, yol məlumdur, zaman da məlumdur. 2 saata gedib, atla gedib. Səyyə atını hansı sürətlə çapırdı? Deməli, 20-ni böləcəyik, 2-yə düşəcək 10. Saatda 10 kilometr sürətlə çapırmış. Burada isə deyir ki, A ədədinin 3 misli ilə B ədədinin 2 mislinin cəmini 2-yə vurdular. Cümləsinin aşağıdakı ifadələrdən hansı düzgün əks etdirir? Cümləsini aşağıdakı ifadələrdən hansı düzgün əks etdirir? A ədədinin 3 misli, yəni A vur 3 deməkdir. B ədədin ilə cəminin, B ədədinin 2 misli, yəni B vurulsun 2 deməkdir. Cəmi üstə gəl 3 deməkdir. Bunların cəmi deyirsə, bunu mötəziyə alacağıq və vuracağıq 2-yə. 2-yə vurdular. İndi görək, bizim yazdığımızda uyğun ifadə harada var? 3A, 2B, vur 2. 3A, 2B, vur 2. Deməli, cavabımız olur D variantı. Burada isə deyir ki, ardıcılığı pozan figuru tapın. Bu rombdur, 4 bucağı var. Bu kvadratda 4 bucağı var. Bu trapeziyada 4 bucağı var. Bu isə 6 bucaqlıdır. Deməli, cavabımız olur D variantı. Burada deyir ki, Leyla Zəhradan böyükdür. Deməli, bir xətt çəkirəm. Sanki bu elə bir ədəd oxudu. Bir xətt çəkdim. Leyla Zəhradan böyükdürsə, Zəhra burada, Leyla burada. Zəhradan böyükdür, Aynurdan kiçikdir. Deməli, Aynur Leyladan da böyükdür. Çünki Leyla Aynurdan kiçikdir. Nigar Zəhra ilə bir yaşdadır. Deməli, Nigar ilə Zəhranın yaşı bərabər olduğu üçün o da bu nöqtədə yerləşir. İndi bizdən soruşur, kim böyükdür? Nigar yoxsa Leyla? Baxırıq. Nigar böyükdür, Leyla böyükdür. Leyla böyükdür. Deməli, cavabımız olur B variantı. Bu məsələdə isə deyir ki, 3 əsgər 3 saata 9 metr yer qazır. Həmin sürətlə 1 əsgər 1 saata neçə metr yer qazar? Deməli, fəhlə, zaman, bir də iş. 3 əsgərdir, 3 saata qazır, 9 metr qazır. Deyir, həmin sürətlə 1 əsgər 1 saata nə qədər yer qazır bilmirik, x metr. Yenə də fəhlə ilə zaman arasındakı əlaqəyə baxırıq ki, fəhlələrin sayı çoxaldıqca sərf olunan zaman azalacaq. Yəni, bir işi bir nəfər bir saata görürsə, iki nəfər daha tez müddətə görəcəkdir. Ona görə bunlar tərs mütənasibdir. Tərs mütənasib olanda qarşı-qarşıya vurulur. Amma zaman çoxaldıqca iş də çoxalır. Ona görə də bunlar arasındakı münasibət düz mütənasibdir və çarpaz şəkildə vurulur. İndi biz bunları vururuq. 3 vur 3 vur x bərabərdir. 1 vur 1 vur 9. Buradan alırıq x bərabərdir. 9 bölək 9. X bərabərdir 1. Deməli, cavabımız olur B variantı. 1 metr yer qazar. Bu məsələmiz isə tənlikdir. Deməli, biz bura qədər baxanda görürük ki, birinci mötərizə, ikinci mötərizə, iki qat mötərizəli tənlikdir. Və bu tənliyin həlli birinci həddi mötərizənin içində yerləşən elə bil ki, bölünəndir. Bölünən, bu da bölən, bu da qismət. Deməli, onda biz mötərizənin içindəki ifadəni birbaşa yazaq. Bu zaman bir mötərizə düşəcək, çünki 4-ü keçirəm bu tərəfə. Olacaq 21 çıxılsın, 100 bölünsün, 3x minus 1 mötərizənin biri düşdü, bərabərdir 16-ya. İndi bu zaman dəyişənimiz çıxılanın yerindədir. Deməli, yazıram 100 bölünsün, 3x minus 1 bərabərdir. Çıxılanı tapmaq üçün azalandan fərqi çıxmaq lazımdır. Yəni, 21-dən 16-ını çıxırıq, qalır 5. Bu səfər yazırıq 3x minus 1 bərabərdir, 100-ü 5-ə bölürük 20-yə. 3x bərabər 21-ə və buradan alınır ki, x bərabərdir 7-yə, 21-ü 3-ə bölürük.
Bizə deyir 3 mislini tapın. 7-nin də 3 misli olur 21. Deməli cavabımız olur D variantı. Deməli bu da, deməli bu bilənçikdir. 1-in kvadratı elə 1 eləyir. 2-nin kvadratı 4. 3-ün kvadratı 9. 4-ün kvadratı eləyəcək 16. Deməli cavabımız olacaq D variantı. Burada isə deyir ki, bir sırada müxtəlif ağaclar əkilib. Gilas ağacı sıranın əvvəlindən 7-ci. Deməli tutaq ki, sıranın əvvəlindən burdan gilas 7-cidir. Axırından isə 8-cidir. Bu tərəfdən də sayanda gilas düşür 8-ci yerdə. Deyir, sırada neçə ağac var? Bunun solunda 6 ağac var. Bu tərəfində isə 7 ağac var. Bunlar ikisi də eyni ağac olduğuna görə bu da 1. Olur 6 plus 1 plus 7 bərabər 14. Deməli, cavabımız olur C variantı. Deməli, bu tapşırığımız da məntiq şəklindədir. 2, 5, 10, 3, 4, 12, topladıq ilə 22. 3 dəfə 6-nın 18, 4 dəfə 5-in 20, topladıq ilə 38. 2, 3-ümüz 6, 6, 5-imiz 30. 30-la da 6-nı toplayanda eləyir 36. Deməli, cavabımız olur A variantı. Burada isə deyir ki, 2 saat 2 dəqiqə neçə saniyədir? Bilirik ki, 1 saatımız 3600 saniyədir. Onda 2-ni vururuq 3600-ə. Üstə gələk, 1 dəqiqəmiz də 60 saniyədir. 2-ni vururuq 60-a, 2 vururuq 60 və bunları topluyuruq. Bərabərdir 7200 olur. Bir də plus 120 olur. Bərabərdir. Eləyəcək neçə? 7320. Cavabımız olacaq C variantı. Burada baxaq, sual işarəsinin yerində hansı ədəd olmalıdır? 2 vuraq 2 bərabər 4. 4 üstə gələk 1 bərabər 3. 3 vuraq 2 bərabər 6. 6 çıxaq 1 bərabər 5. 5 vuraq 2 bərabər 10. Deməli, indi çıxmanın növbəsidir. 10 çıxaq 1, bərabər 9. Burada 4 üstə gələk 1 yazdım. Amma bu 4 çıxaq 1-dir. Deməli, cavabımız olacaq A variantı. Burada isə deyir ki, bu ədəddə neçə millik var? Bir ədədin içərisində neçə millik olduğunu bilmək üçün onu minə bölürük. Deməli, 1, 2, 3. 3 sıfırın üstünü örtürük, 987 millik var.